Milli Məclisin sədri Sahibə Qafarovanın başçılıq etdiyi parlament nümayəndə heyəti Rusiyada rəsmi səfərdədir. Bu Sahibə Qafarovanın Milli Məclisin sədri kimi Rusiyaya ilk rəsmi səfəridir. Nümayəndə heyətinin tərkibində Milli Məclisin komitə sədri Səməd Seyidov, Rusiya ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Nizami Səfərov, deputatlardan Eldar Quliyev, Mikhail Zabelin, Əminə Ağazadə, Tural Gəncəliyev, parlament aparatının rəhbəri Səfa Mirzəyev, Beynəlxalq münasibətlər şöbəsinin müdiri İlkin Məmmədov və digər rəsmi şəxslər daxildirlər. Moskvanın Domodedovo Havalimanında Milli Məclisin nümayəndə heyətini Rusiya Federasiyası Federal Məclisi Federasiya Şurasının sədri müavini İlyas Umaxanov, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu və digər rəsmi şəxslər qarşılayıb. Milli Məclisin sədri Sahibə Qafarovanın başçılığı ilə parlament nümayəndə heyətimizin üzvləri ölkəmizin Rusiyadakı səfirliyində olub. Milli lider Heydər Əliyevin barilyefi önünə əklil qoyulub. Səfər proqramına uyğun olaraq bu gün rəsmi görüşlər başlayacaq.